Sabah Bakı və Abşeron yarımadasında yağışlı və küləkli hava gözlənilir. Sinoptiklərin xəbərdarlığına görə küləyin sürəti saniyədə 23 metrədək güclənəcək. 9 dərəcəyə qədər isti olacaq. Bazar və bazar ertəsi isə hava nisbətən mülayimləşəcək. Martın 27-sində Bakıda və Abşeron yarımadasında ara bir yağış yağacaq. Gündüz yarımadanın bəzi yerlərində yağışın intensiv olacağı ehtimal olunur. Mülayim şimal küləyi ara bir güclənəcək. Havanın temperaturu 7-9 dərəcə isti olacaq. 28-ci və 29-unda isə hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-şərq küləyi əsəcək. Havanın temperaturu 10-13 dərəcə isti olacaq. Bölgələrimizdə də 27-sində yağıntılı hava şəraiti müşahidə olunacaq. Dağlıq ərazilərdə qar yağacağı istisna olunmur. Bəzi yerlərdə yağıntının intensiv xarakteri olacağı proqnozlaşdırılır. Lakin 28-ci və 29-unda isə hava şəraitinin nisbətən sabitləşəcəyi və əsasən yağmursuz keçəcəyi gözlənilir. Havanın temperaturu günorta saatlarında 12-15, dağlıq ərazilərdə isə 3-8 dərəcə isti olacaq.